Bu akşam UEFA Çempionlar Ligasının püşkünü gördükdən sonra əksər Azərbaycanlının beynində təxminən bu fikirlər dolaşacaq. Qarabağ da burada olmalıydı. Əsl Qarabağın yeri idi. Heyif, Qarabağ yenə bacarmadı və s. Amma reallığı olduğu kimi qəbul edən, həqiqətin üzünə açıq gözlə, açıq beyinlə baxan az adam olacaq. Çoxu qəbul etmək istəmir ki, əgər Qarabağ Çempionlar Ligasının əvvəl qrupuna, indi də əsas mərhələsinə düşə bilməyibsə, demək gücü çatmayıb, demək o səviyyə hələ hazır deyil. Halva deməklə ağız şirin olmur. Qarabağ Braqanı 10 nəfərlə məğlub edib. Bayer Leverkusenlə aslan kimi oynayıb. Ludogorets 7 gol vurubsa, bu o demək deyil ki, bütün rəqiblərini məğlub etməli, Dinamo Zagreb və Bakıda 4 gol vurmalı, Çempionlar Liqasının qapısını təpi ilə açmalıdır. Ola bilməz belə şey. Bu heç bir məntiqə söykənməyən çürük bir yanaşmadır. Eyni məntiqlə Bolqarıstanlı fanatlar gərək Ludogorets'in məşqçi və oyunçularının dar ağacından assın ki, siz bir əvvəl Ajax-a, iki əvvəl Roma'ya qalib gələn Ludogorets'siz Azərbaycan nə futbol ölkəsidir ki, onun çempionundan 7 gol buraxasız. Dinamo Zagreb'dənsə ümumiyyətlə danışmıram. Onların nəhənglər üzərində belə təntənəli qələbələri daha çoxdur. Qarabağ Çempionlar Liqasının ipini Zagreb'dəki ilk oyunda əldən buraxmışdı. 0-3 bu səviyyədə oyunlar üçün geri dönüşü faktiki mümkünsüz bir məğlubiyyətdir. Qurban Qurbanov da həmin oyundan sonra etiraf etmişdi ki, 3-cü top artıq oldu. Əslində 0-3-ə şükür etməliydik. Dinamonun fərqi artırmaq üçün dəfələrlə imkanı oldu, sadəcə bəxtimiz gətirdi. Hə, o ki qaldı Qarabağın Zagreb'də qaçırdığı qol şanslarına. Bu cür oyunlarda belə rəqiblər səhvləri bağışlamır. Vurmasan rəqib vuracaq. Bəli, Juninho, Zubir, Benzia o epizodların birini qola çevirsidir, bəlkə də hər şey başqa cür olacaqdı. Amma ehtimallarla, xəyallarla danışmağı qoyaq kənara. Fakt odur ki, biz 2 oyunda 180 dəqiqə xarvatlara bir qol belə vura bilməliyik. Demək təkcə bəxt şans söhbəti deyil. Rəqib Qarabağı daha yaxşı öyrənib, daha doğru taktika qurmuşdu, bunu etiraf etməliyik. Rəqib daha güclü idi, bunu qəbul etməliyik. Rəqibin daha geniş heyəti, daha səviyyəli oyunçuları vardı, bununla razılaşmalıyıq. Xorvatiya çempionu öz oyunçularının səviyyəsinə arxayın idi. Ona görə hər iki maçda rahatlıqla, təşvişə düşmədən, topu da, ərazi üstünlüyü də Qarabağa verib, sakitcə qol vurmaq üçün uyğun məqamı gözlədilər və məqsədlərinə çatdılar. Qarabağ Zagreb maçında 0-1-də oyunu çevirmək üçün irəli atıldı. Şansları qaçırdı, Dinamoya da elə bu lazım idi. Fərqi artırıb, Bakıya daha rahat səfəri təmin etdilər. Biz Çempionlar Liqasının vəsiqəni ilk oyunda Zagreb'də uduzduq. Cavab maçında tələskənlik. Qurban Qurbanov demişkən, ilk dəfə Çempionlar Liqasının playoffunda oynayan futbolçuların həyəcanı Bakıdakı görüşdə rəqibin işinə yaradı. 21 yaşlı Baturina hər iki oyunda necə önəmli rol oynadı, hamımız gördük. Gələn il sonrağı Avropanın hansısa top komandasından gələcək həmin o Baturinanın. Və yaxud Sandro Kulenović, 24 yaşlı forward Zagreb'dəki oyunun qəhrəmanı oldu. Əvəzetmədən meydana çıxdı, 28 dəqiqə 2 gol vuraraq maçın da, cütün də taliyyəni həll etdi. Biz nə elədik? 0-3 uzandı belə, Qurban Qurbanov meydana buraxmağı oyunçu tapmırdı və yaxud risk etmək istəmirdi. 0-3 uzan komandada bir əvəziyyətmə oldu, o da müdafiəçi Toral Bayramov. Əgər sənin ehtiyatda, bu cür qarşılaşmalarda həmin o Kulenović kimi meydana çıxıb oyunun axarını dəyişəcək, taliyyəni həll edəcək oyunçun yoxdursa, demək komanda olaraq Çempionlar Liqasına hazır deyilsən, nəhənglərlə mübarizə aparmaq üçün hələ böyüməmsən. Belə görünür ki, Qurban Qurbanov özü də hücumçular Redon Cica və ya Nəriman Axundzadəyə o qədər güvənmirdi deyə onları Zagrebdə əvəziyyətmədən oyuna buraxmadı. Yaxşı, tək junior səviyyəli hücumçu ilə Çempionlar Liqasında Real, Barcelona, Bavaria, Manchester City olan kampaniyaya qoşulmaq olarmı? Olmaz. Necə ki, Dinamo Zagreb buna imkan vermədi. Çempionlar Liqasını hədəfləyən komandanın buna uyğun geniş heyəti, daha samballı, liqaya yaraşan oyunçular olmalıdır. Qarabağ isə bütün yayı qapıcı almaqla keçirdi. Pul xərcləmirsən, geniş heyət qurmursansa, minimum xərclə maksimum nəticə əldə edə bilməzsən. Artıq Çempionlar Liqası bu mövsümlük bizim üçün bitdi. Amma dünyanın sonu deyil. Ötən il Çempionlar Liqasında Rakova uduzanda da Qarabağı asıb kəsənlər çox idi. Sonradan komanda Avroliqada bizə necə möhtəşəm qələbələr anlar yaşatdı. Əminəm ki, bu il də elə olacaq. Bir də ki, yerimizi, səviyyəmizi dəqiq bilməliyik. Çempionlar Liqasının əsas mərhələsində 36 komanda olacaq. O klublar 15 ölkəni təmsil edəcək. O 15 ölkənin hamısı UEFA-nın həm klub, həm yığma komanda reytingində bizdən öndədir. O 15 ölkənin hamısının milli komandası yaxın illərdə Avropa və ya dünya çempionatlarında oynayıb, yalnız bizim millidən başqa. İndi bir Qarabağ Azərbaycan futbolunun səviyyəsini aşıbsa, biz göylərdə uçmalı deyilik ki, yerə enək, ayağımızı, yorğanımıza uyğun uzadaq. Baxaq hansı səviyyədən, kimlərlə müqayisədən danışırıq. Qarabağ 11-ci dəfədir Avrokuboklarda, qruplarda oynayacaq. Bunun yalnız biri Çempionlar Liqası, biri də Konfrans Liqasında olub. Avroliqada isə artıq 9-cu dəfədir final mərhələsində oynayacaq Qarabağ. Demək, Qarabağ hələ ki bu turnirin komandasıdır.
Hələ ki bizi Avroliqadakı qələbələri ilə sevindirə bilər. Çempionlar Liqası üçün yetişməyib komanda. Qarşıda bizi Avroliqanın yeni formatı, bir-birindən maraqlı 8 oyun, qələbə hərarətli payız gözləyir. Üzülməyin. Bu Dinamo Zagreb məğlubiyyətini Qarabağ Avroliqada bizə unutdurar. İlkin Fətoğlu, xüsusi olaraq Sport Info saytı üçün.